sərhəddə nə baş verir? Ermənistandan şok açıqlama. Rusiya qoşunları bu ərazidə dayanacaq. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə videonu like edib kanala abunə olun ki, xəbər hər kəsin qarşısına çıxsın. Erməni dığaları kanalı spam edir. Atdığınız hər like onlara atılmış bir güllədir. Gəlin bu virtual müharibədə onlara gücümüzü göstərək. Öncədən təşəkkürlər. Rusiyanın sərhəd qoşunları Ermənistan və Azərbaycan arasındakı sərhəddə dayanacaq. Sonra demarkasiya və delimitasiya olacaq. Bundan sonra Ermənistan və Azərbaycanın sərhəd qoşunları sərhəddə dayanacaq. Kanal Time xəbər verir ki, bunu Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Grigoryan deyib. Əgər Ermənistanın öz qoşunları yetərli olmasa, Rusiya qoşunları bu ərazidə dayanacaq. Yekun olaraq qərar verilib ki, Rusiya sərhədçiləri sərhəddə dayanacaq, deyə o bildirib. Kanal Time olaraq mövzunu diqqətdə saxlayacaq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir. Thank you.